Ədalətsiz hökmdarsınız, bir dənə kişi tapılmadı ki, ədalətli hökm çıxardıb tarixə düşəydi. Bəy, bugünkü məsələnin sonucu. Bəli. Altay. Hətta təzəbbürlüsü özü gəlməyib dadanın. Özü də hökmü əvvəldən oxudu vəkil. Zeyd həmin o məsul bandın vəkili. Hakim onu təsdiqlədi. Elə hakim olmaqdan gedib 8-ci kilometr bazarında sahipsiz iç kim oralarda fırlanmak yaptı. Adam yok iyi. Ha, bunlar insan hemmeli de verir. Ben hele adam ne tel tekrir elemeyim. Niye tekrir elemeyim? Bu tekrir özü kazanır. Ha, bu kadar. İlham Ali. Bu ülkeni bu kadar rezalete salmak olmaz. Terter cinayeti orada. Havuz cinayeti orada. Cence cinayeti orada. Nardaran cinayeti orada. Doğrudan da bizi heyvan hesaplayırsınız. Ya biz heyvan da öyle. Ama illerle bu halkın xeyrxahlığı, bu halkın başına bu felaketi gelir. Biz halk olalım. Yumruk kimi birleşip, ayağa kalkıp, hakkımızı tələb eləməsək, bunlar bizi minəcək, hakkına da minəcək. Ben bunu deyirəm. Eğer insan öz balasını, öz geleceğini, öz nəfəsini, geleceğini düşünmürsə, sen təsəvvürün, görün neyin illər. Artık qaziləri Azərbaycanın en qeyrətli olanlarını birbirinin üzerinde dururlar. Oyunlar görün nedir? Hanlar Vəliyev kimi bir şerefsiz Azerbaycan halkının kanını töken, kanını içen bir şerefsiz ilediği cinayetler hele 17'den üzü beri gelir. İle törettiği nadanlığın son mertebesi Abil Qafarov kimi bir gayretli balanı bizim gayretli vətənimizi koruyan gazilerden üzü koymak. Hemin Abil Qafarov kimi, hemin İcərləri ki, bütün dörd aylıq müharibədə gecə gündə onların yanında olubdular. Hiç təzəvvürlüyün, nələr aparmayıb, amma reklam eləməyiblər ki, bu mənim vətəndaşlıq olur. Həmin belə oğulları, qazilərdən ötürü canını, pulunu, malını, həyatını quran bir adam qazilərlə üzrə bu indi bir dənə də təzə cinayət işi. 28-də olacaq. Mən hamı ora dəvət eləyirəm. Hamı ora gəlməlidir. Hamı. Siz baxın, Allaha and olsun. Kimsə qanından qorxur. Zəhərə dönsün o ömrü ki, mən gələcək balalarımızın həyatını tüfürürəm. Özü 500 şərəfsiz yaşamağını tüfürürəm. Belə olmaz. Niyə bəs bu hakimiyyət belə deyil? Niyə insanlar azından öldüyü halda deputatların məvacibini qaldırır? Deputatın da birini şərəfsizə deyir ki, mən sənə 20 dənə deputat göstərərəm ki, acından ölür, hə? Utanmaz, şərəfsiz. 6000, sən məvazı varsan, 200, sən acından ölürsən. 8 min oldu cədənə. Bəs 200 manat, 170 manat, 300 manat alan nətər yaşasın. Bax, gör, onların niyə? Çünki İlham Əliyev bu rejim xalqın dəstəyindən hakimiyyətə gəlmir. Halkı da saymır. Halk onlara ötürü heç kim. O hakimiyyətə gələnləri və o hakimiyyətdə onu şərəfsizcəsinə dəstəkləyənlərə dəstək olur. Və salam, budur. Mən bütün Azərbaycan xalqını, bütün vicdanı namus olanları dəvət edirəm. 28-ci bizim dönüş nöqtəmiz olmalıdır. Həmin dövrdə səzəbirlik artıq kimləri bir-birindən ötürü canını verməyə hazır olan oğullarımızı bir-birindən üstünə